Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xəbər verdiyimiz kimi Azərbaycan Prezidenti İlham Əliyev oktyabrın 4-də Cəbrayılda Dövlət Sərhəd Xidmətinin hərbi hissə kompleksinin açılışını edib. Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandan İlham Əliyevin açılış mərasimində iştirak etməsi münasibətilə hərbi hissədə mərmər yaddaş daşı və lövhəsi quraşdırılıb. Hərbi hissənin silah və döyüş texnikası arsenalına, harof və quzğun zərbə indirici pilotsuz uçuş aparatları, tank əleyhinə dəzgahlı qumbar atanlar, tank əleyhinə idarə olunan raketlər, 120 mm-lik və 82 mm-lik mina atanlar, zenit qurğuları və digər müasir silah sistemləri, atıcı, qrup və snayper silahları, müşahidə və gecə görmə cihazları, termal qurğular və nişangahlar, xüsusi təyinatlı avadanlıqlar, həmçinin zirehli transportyorlar, yüksək keçidli avtomobillər, zirehli döyüş maşınları daxil edilib.